Facebook sosial şəbəkəsində Müştərinin Səsi adlı qrupda sosial şəbəkə istifadəçisi Səxavət Nəsirov Neşvə restoranında qarşılaşdığı xoşa gəlməz mənzərə haqqında paylaşım edib. Stat: Neşvə restoranına gedən və oranın xidmətindən narazı qalan xeyli adam olduğundan əminəm. Ailəvi olaraq getmişdi, sifariş vermək istədi, deyir ancaq iftar menüsünü sifariş verə bilərsiniz. Deyirəm, mən əlavə sifariş etmək istəyirəm. Sən necə ola bilər, mənim sifariş haqqımı məhdudlaşdırırsan? Bunu bir təhər qəbul etdim və dedim, yaxşı, iftar menüsü gətirin. İftar vaxtından 25 dəqiqə sonra iftar menüsü gətirdilər və çox səliqəsiz şəkildə taxta qabının üstündə güya məzələr qoyulub. Onların da yağı dağılıb taxtanın üstünə. Menüda salat və quzu qovurma yazılıb. İnanın, cəmi bir qaşıq salatı qoyublar düyünün yanına. Deyir, salat bu qədər olur. Yeməklər çox keyfiyyətsiz, xidmət səviyyəsi isə olduqca aşağı. Bir daha ora getməyəcəyimə söz verdiyim məkanlardan oldu deyə şikayətçi etirazında bildirib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.